fikirler səsləndirildi. Mən düşünürəm ki, Azərbaycan hakimiyyəti bundan nəticə çıxarmalıdır. Nəticə çıxarmalıdır ki, artıq yetər. Siz həm də öz hakimiyyətinizi deyil, Azərbaycan dövlətinin nüfuzuna kölgə gətirirsiniz. Və mən buradan Azərbaycan hakimiyyətinə səslənirəm ki, yetər. Azərbaycan dövləti təkcə hakimiyyət maraqlarının qurbanına çevrilməməlidir. Və Qubad bəy nə qədər həbsdə qaldığı hər bir gün məhz Azərbaycan hakimiyyəti ilə yanaşır, həm də Azərbaycan dövlətinə hədəf alır. Biz Azərbaycan dövlətçiliyinin keşiyində duran insanlardır. Və Qubad bəy başda olmaqla biz hər zaman Azərbaycan bayrağını, Azərbaycan dövlətini hər zaman beynəlxalq səviyyədə nüfuzunun qorunmasında maraqlı olmuş. Ona görə də Azərbaycan hakimiyyətini çağırıram ki, yetər bu qədər haqsızlıq etdiniz. Qubad bəyin təcili azad olunması üçün biz də çağırış edirik. Bu məsələnin beynəlxalq müstəvilidir. Azərbaycan çərçivəsində həll olunmasına çalışın. Olmasa bu proses göründüyü kimi daha dərinə girəcək. Çox təşəkkür edirəm hər birinizə. Sağ olun. Hörmətli izləyicilər, qeyd edək ki, Bakı Apellyasiya Məhkəməsində Adil Sədr Qubad Qubadovun məhkəmə prosesi keçirilir. Məhkəmə qarşısında yüzlərlə vətəndaş partiya üzvlər yığılıb. Onsuz da bizimkilər yəni bu işlə məşğul olacaqlar. Və düşünürəm ki, bu hissədə biz bir-birlərimizdən aralanan deyilik. Aralananlar onsuz da bəllidirlər, ancaq biz eyni yolun yolcusuyuq. Təşəkkür edirik. Buyurun, sağ olun. Məhkəmə prosesi bitti mi? Sizi qanı elədi yoxsa? Elədi. Məhkəmə prosesi bitti mi yoxsa? Yox, hələ məhkəmə prosesi bitmiyib, məhkəmə prosesi gedir və təbii ki, burada vəkillərlə yanaşı Qubad İbadoğlu da öz yəni hüquqlarını özü qoruyur. Ona görə apellyasiya məhkəməsi digər məhkəmələr kimi 10-15 dəqiqə yox, bir qədər uzun çəkir. Çünki Qubad bəy özü də yəni öz hüquqlarını vəkillərlə yanaşı qoruduğu üçün. Məhkəmənin gündəmində hansı məsələlərə baxılır? Onun hüquqlarının pozulmasıdır əsasən. Ailə üzvləri ilə normal münasibət qura bilməməsi, danışmaması. Yəni, bir çox amillər var ki, hansı ki, hələ də qadağa formasında ona orada icazə verilmir. Bax, bunlar hamısı yəqin ki, bu mərhələdə baxılacaq. İstintaq qrupunun rəhbəri, İstintaq qrupunun rəhbəri baş müstəntiq qoyub. Bizim hazırki şikayətimiz və məhz həmin məhdudiyyətin qoyulması ilə bağlıdır. Yəni bu məhdudiyyəti niyə qoyublar? Onunla bağlıdır ki, qanunsuz olaraq qoyublar. Mən əvvəl də dediyim kimi biz Qubad müəllimin işi ilə bağlı, bütün məsələlərlə bağlı, harada bir boşluq varsa onunla bağlı şikayət verəcəyik. Bizim yeganə yolumuz Qubad müəllim azadlığa çıxartmaq üçün qanunvericiliyin imkan verdiyi çərçivədə biz də ondan istifadə edirik. Aparılan istintaq hərəkətləri ilə bağlı, bu cür qərarlarla bağlı hər hansı bir boşluq varsa biz mütləq onunla bağlı məhkəməyə müraciət edəcəyik. Bir də ki, hazırda səfirlik nümayəndələri də burada. Hansı səfirliklərin nümayəndələri burada iştirak edir və onlar necə münasibət bəsləyir bu məsələyə? Yəni, burada adətən həmişə gələndə Amerika səfirliyinin nümayəndəsi, Almanya, Fransa, Britaniya, onlar daimi gəlirlər. Bugün bir neçəsi gəlib, hamısı gəlməyib. Amma onların mövqeyi ilə bağlı çox yaxşı olar ki, onların özündən soruşun. Təbii ki, onların burada olması o deməkdir ki, onlar bu məsələdə Qubad müəllimi yəni bir mənalı şəkildə müdafiə edirlər. Onun azadlıqda buraxılması, dərhal azadlıqda buraxılmasına tələb edirlər. Yəqin siz dünən gecə mən sosial mediada paylaşmışdım. Dövlət Departamentinin sözçüsü və orada bir mənalı şəkildə dedi ki, Qubad müəllim bizim həmişə mövqeyimiz belə olub ki, Qubad müəllim dərhal həbsdən azad olunmalıdır. Mən sizdən bir soruşmaq istəyirəm, daha doğrusu sualım var. Baxın, bu qədər baskılar var, beynəlxalq baskılar var və beynəlxalq baskılar fonunda Azərbaycan hakimiyyətində bir yumşalma hiss edirsiniz. Əsas, dediyiniz kimi, avqust ayında bütün beynəlxalq korpusların əməkdaşları məzuniyyətli olduğuna görə, indi artıq sentyabr başlayandan çox sıx şəkildə proseslərə başlayırlar, dəstək məsələlərinə başlayırlar, məsələləri qoyurlar. Siz bilirsiniz ki, Qubad müəllim dünyada tanınmış adamdır və ona görə də onun müdafiəsi digər bizim Allah olan hamısının qarşısını açsın. Siyasi məhbuslarımızla münasibətdə daha gördüyünüz kimi daha effektiv gedir və daha aktualdır onlar üçün.
Və Avropa Parlamentinin qəbul elədiyi qətnamə çox mühüm bir sənəddir, mən hesab edirəm. Eyni zamanda Qubat müəllimin ad günündə 52 şəhərdə 50 aksiyanın keçirilməsi, xüsusilə bu aksiyalara beynəlxalq təşkilatların qatılması, məsələn, International Amnesty-nin demək olar ki, bütün əksər Avropa ölkələrindəki təşkilatları, nümayəndələri bu prosesə qatıldılar. Məsələn, bilən elə oranın icraçı baş katibi də daxil olmaqla yenə də bir aksiya keçirmişdilər. Yəni Londonda yerləşən baş ofis və təbii ki biz bütün bunlardan sonra Qubat müəllimə qarşı olan hesab edirik ki münasibət dəyişəcək və biz Qubat müəllimin təbii ki tezliklə azadlığa çıxmasını istəyirik, arzulayırıq və bildiyiniz kimi Avropa Parlamentinin qəbul elədiyi qətnamədə də çox açıq şəkildə yazılıb ki Qubat İbadoğlu dərhal azadlığa buraxılmalıdır. Eyni zamanda Avropa İttifaqının rəhbərlərindən tələb olunub ki bu insan hüquqlarının pozulması sahəsində dırnaqarası xidmətləri olan Azərbaycanlı məmurlara qarşı sanksiya tətbiq olunsun. Yaxşı, yumşalma hiss edirsiniz ailə olaraq. Görüşə gedirsiniz, sənədlərin verilməsidir, inteqrasiya məsələlərində. Ümumiyyətlə, bu məsələlər belədir ki, siz bilirsiniz ki, məsələn, sənədlərin verilməsidir, bəzi ədəbiyyatların verilməsidir, buna qarşı məhdudiyyətlər qoyulur. Məsələn, mən sonuncu dəfə, siz bilirsiniz ki, Avropa İnsan Haqları Məhkəməsi, Qubat müəllimlə bağlı məsələni dərhal icraata götürmüşdü və Azərbaycan hökumətinə 4 sual ünvanlamışdı. Həmin 4 sualın cavabını artıq Azərbaycan hökuməti cavablandırıb Avropa Məhkəməsinə göndərib. Avropa Məhkəməsi də onu bizim vəkillərə təqdim edəmişdi. Yəni Qubat müəllimin bu işin içində olan adam kimi, ittiham olunan şəxs kimi həmin sənədlərlə tanış olmaq hüququ var. Lakin çox təəssüf ki, mən həmin sənədləri göstərmək üçün Qubat müəllim altıncı dəfə aparanda o sənədləri qəbul eləmədilər və qaytarıb mənim özümə verdilər. Halbuki bu qanun pozuntusudur. Yəni bu məsələlər qalır. Müəyyən məsələn sorğuların verilməsində və digər məsələlərdə məsələn problemlər müəyyən qədər yığışdırılsa da, xüsusilə ədəbiyyatların verilməsi, bu cür sənədlərin verilməsi məsələlərində hələ də məhdudiyyətlər qalır. Amma ümumilikdə götürəndə, yəni Qubat müəllimə münasibətdə o yumşalma ilə bağlı mən bir söz deyə bilmərəm. Çünki bu məsələdir ki, bizim bu prosesdən hal-hazırda xəbərimiz yoxdur. Yəni prosesdə əslində qəzə başlayıb. Məsələn, bir gün əvvəl artıq Avropa Parlamenti qətnamə qəbul edib. Eyni zamanda siz bilirsiniz ki, Dövlət Departamentinin rəhbəri bir mənalı şəkildə bildirib ki, azadlığa buraxılmalıdır. Və digər proseslər də gedir. Məsələn, dünən də elə bu Qarabağ hadisələri ilə bağlı dinləmədə də bir neçə dəfə Qubat müəllimin orada adını səsləndiriblər və orada hətta bir neçə senator bildirib ki, biz bura bu məsələyə görə gəlməmişik, biz bura Qubat İbadoğlunun məsələsinə görə gəlmişik. Yəni, gözlənilir ki, belə bir dinləmə də Azərbaycanda insan haqlarının vəziyyəti ilə bağlı olsun, ya senatda, ya kongresdə belə bir dinləmə gözlənilir və təbii ki, orada da əsas keyslərdən biri Qubat müəllimin həbs olunması olacaq. Qardaşınızla yəni ki, danışmışsınız, bilmirəm. Özünüzü sağlamlığı ilə bağlı problemləri əvvəlki kimi qalır. Mən sizə bir fakt deyim ki, məsələn, o Azərbaycan hakimiyyətinin Avropa İnsan Haqları Məhkəməsinə göndərdiyi sənəddə bütün göstərimləri saxtalaşdırıblar. Yalnız ürəklə bağlı məsələlərdə ona cəsarət eləmirlər. Çünki ürəyindəki problem çox ciddi bir problemdir. Avropanın anevrizması. Həkimlər də bilir ki, şah damarının genişlənməsi insanın həyatı üçün risk yaradan bir məsələdir. Xüsusilə qan təzi yüksək olan adamlarda, xüsusilə yüksək şəkəri olan adamlarda. İndi həmin problemlər yenə də qalır və oradakı saxlanma şəraitinin xəstəliyi üçün münasib olmadığına görə qan təzimi düşmür, şəkəri tənzimlənmir, eyni zamanda hərəkətsiz olduğuna görə, oksigen azlığına görə mən yeni başqa problemləri yaranır. İndi onunla bağlı da biz yeni dərmanlar göndəririk. Məsələn, böyrəklə bağlı, prostatla bağlı. Onun o dərmanları artıq biz Qubat müəllim ora düşəndən sonra göndərməyə başlamışıq. Yəni bu məsələn gün işığı görmədiyinə görə biz məsələn ona D-vitamini məsələlər hələ də qalır. Və təbii ki, Qubat müəllimin əhval ruhiyyəsi yüksəkdir. Qubat müəllim hər dəfə görüşəndə də həm birinci növbədə müstəqil mətbuat nümayəndələrinə göstərdiyi dəstəkdən dolayı, eyni zamanda onun öz tərəfdarlarına, onun müdafiə edən sadə insanlara və ziyalılara həmişə salam göndərir. Okay, I'll go.